Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edirik. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Ədliyyə Nazirinin dəyişməsinə münasibət bildirib. Yeni Sabah xəbər verir ki, Nazirlər Kabinetinin iclasından sonra çıxış edən Erdoğan bildirib ki, bundan sonra da lazım olduğu halda yeni dəyişikliklər ola bilər. Xatırladaq ki, Ədliyyə Naziri Əbdülhəmid Gülün yerinə Bəkir Bozdağ təyin olunub. Prezident İlham Əliyev Azərbaycan Respublikasının Ailə Məcəlləsində dəyişikliyə edilməsi haqqında Azərbaycan Respublikasının 2021-ci il 27 dekabr tarixli 464 və qadın nömrəli qanunun tətbiqi və Azərbaycan Respublikasının Ailə Məcəlləsinin təsdiq edilməsi, qüvvəyə minməsi və bununla bağlı hüquqi tənzimləmə məsələləri haqqında Azərbaycan Respublikası qanununun tətbiq edilməsi barədə Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 6 mart tarixli 297 nömrəli fərmanında dəyişikliyə edilməsi haqqında fərman imzalayıb. Müsavat TV-nin efirində Rauf Arifoğlu'nun moderatorluğu ilə yayınlanan dərin təhlil verilişində Xural TV-nin rəhbəri Əvəz Zeynallı ilə AXCP sədri Millətvəkili Qudrət Səngulyev arasında Rusiya mövzusunda fikir ayrılığı yaşanıb. Öncə Zeynallı Ukrayna ilə Azərbaycan arasında müqayisə aparıb, ardınca isə iştirakçılar arasında fikir ayrılığı baş verib. Belə ki, Həsən Quliyev çıxışında bildirib ki, Rusiya bizi Qarabağa buraxıb və bir hissəsini nəzarətində saxlayıb. Hikmət Babaoğlu isə bunun yanlış yanaşma olduğunu diqqətə çatdırıb. Zeynallı isə çıxışında qeyd edib ki, o torpaqlar uğrunda Azərbaycan 3000 şəhid verib. Yeni Sabah xəbər verir ki, Qudrət Həsən Quliyevin efirdə səslənən fikirlərinə münasibət bildirən Azərbaycan Demokratiyasının sədri Sərdar Cəlaloğlu Demokrat Azad açıqlamasında deyib ki, xalqın mübarizəsini nəhəng prosesi bir qədər icazəli proses kimi dəyərləndirmək, ən azı şəhidlərimizin xatirəsini təhqir etmək deməkdir. Ali Baş Komandan İlham Əliyevin apardığı mübarizəyə kölgə salmaqda maraqlıdır. Rusiya bizə nəyi verdi? Xatırladım ki, 2016-cı ildə aprel döyüşlərində biz kifayət qədər torpaqlarımızı azad etmişdik. Lakin Rusiya təzyiq etdi və həmin ərazilər geri qaytarıldı. 44 günü vətən müharibəsi isə göstərdi ki, Azərbaycan müharibəyə hər an hazırdır. Onu da qeyd edim ki, bu müharibədə Pakistan və Türkiyə bizim arxamızda durduğuna görə Rusiya bizə təzyiq edə bilmədi. Baxın, bunun yalan danışmağının bir sübutu da odur ki, 3 dəfə Azərbaycanı həmin vaxt məcbur etdilər ki, müharibəni dayandırsın. Amma Azərbaycan dayandırmadı. Əgər Rusiya bizi ora buraxmışdısa, nəyə görə dəqiqə başı atəşkəs tələb edirdi? Nə üçün deyirdi ki, müharibə dayansın? Görünən odur ki, Rusiyanın artıq 5-ci kolonu işə düşüb. Onlar Rusiyanın maraqlarını burada müdafiə edən şəxslərdə. Sual yaranır, Rusiya nəyi bizə verdi? Əksinə, o Xankəndini azad etməyimizə imkan vermədi və ora qoşununu yeritdi. Təbii ki, Rusiyanın Ermənistan tərəfindən müharibəyə qoşulmaq şansı yox idi. Çünki beynəlxalq hüquqi qətnamələrə görə bizim işğal altında olan torpaqlarımızı azad etmək iqtidarımız var idi. Əgər onun bu fikri olsaydı, bu müharibə o zaman Rusiya-Pakistan-Türkiyə müharibəsinə çevrilə bilərdi. Buna görə də Rusiyanın bu münaqişədə Ermənistana açıq dəstək verməsinin heç bir əsası yox idi. Cəlaloğlu diqqətə çatdırıb ki, 44 günlük müharibədə Rusiya maksimum dərəcədə Ermənistana dəstək verib və bu heç kəsə sirr deyil. Bir tərəfdən müharibənin dayandırmağa təzyiq etdi, digər tərəfdən Ermənistana könüllülərdən ibarət canlı qüvvə və ən yeni silahlar verdi. Bütün bunlara baxmayaraq Azərbaycan ordusu qalib gəldi. Demək olar ki, bu qələbə ilə təkcə Erməniyə yox, həm də ermənini müdafiə edən Fransa, Rusiya kimlərinə də Azərbaycan qalib gəldi. Ona görə də xalqın mübarizəsini kiçiltmək, bu qədər nəhəng prosesi icazəli bir proses kimi dəyərləndirmək, ən azı şəhidlərimizin xatirəsini təhqir etmək və Prezident Ali Baş Komandan İlham Əliyevin apardığı siyasətə kölgə salmaq deməkdir. Anormal heç bir çərçivəyə sığmayan, tanındığı gündən üzübəri davranışlara etdiyi pislikləri və açıqlamaları ilə ölkə vətəndaşlarını qıcıqlandıran, narahat edən Ramiz Mehdiyev Tarix İnstitutuna və onun direktoru Professor Kərim Şükürova qarşı qərəzli mövqeyi ilə yenidən kütləvi informasiya vasitələri müstəvisində hədəfə çevrilib. O, AMEA-nın prezidenti adına sahib olduğu andan yarandığı gündən siyasi intriqalardan, mənasız çəkişmələrdən, korrupsiya və negativ hallardan uzaq olub. Azərbaycan elminə böyük töhfələr verən bu elm məbədinin ənənələrinin üstündən xətt çəkib,
onu bitip tükenmeyen ambisiyaların hayata keçirilmesi platformasına çevirerek dövlət içinde dövlət yaratmaq kimi məkirli, təhlükəli plana start verdi. Vaxtilə vəzifəyə təyinatlarında bu veya digər şəkildə əmək olmuş, səbatsız insanları ətrafında toplayıb, onları tapşırıqlar verməkdən belə çəkinməyən dövlətçiliyimizə qarşı sabotajla məşğul olan Boz Kardinalın bu anti-dövlət adımlarının cəmiyyətimizdə, mətbuatda və sosial şəbəkələrdə sərt təpki göstərildi. Planlara ifşa edilən və bu planların təhlükəli xarakter daşıdığının fərqində olan Ramizçilərin İstiqlal küçəsində yerləşən baş ofisin qapısı önündəki növbələrdə seyrəlməyə başladı. Ramiz Mehdiyev xalqımızın fəal segmentindən ciddi zərbə almasından nəticə çıxarmağa vəzinə, əksinə, daha da agresivləşdi. Məğlub edilməzliyini nümayiş etdirmək üçün pandemiyanın ölkəni başdan başa bürüdüyünə və kütləvi tədbirlərin rəsmi şəkildə qadağan edilməsinə əhəmiyyət vermədən, çoxsaylı insanların iştirakı ilə nəvəsinə təmtəraqlı toy mərasimi keçirdi, yenilməzlik görüntüsü yaradaraq ehtiyac olmadan iki gəncin sevinclərinin üstündən xətt çəkdi. Kürəkənini göz yaşı içində 15 sutkalıq həbsə və toya dəvət etdiklərini isə qanun qarşısında cavab verməyə ünvanlandırdı. Onun dövlətə, qanunlara, cəmiyyətə qarşı yönələn nümayişkarani xarakteri daşıyan bu davranış ölkədə hiddətlə qarşılandı və bütün kütləvi informasiya vasitələrində və sosial şəbəkələrdə kəskin tənqidə məruz qaldı. Böyük qınaq obyektinə çevrildi. Lakin Ramiz Mehdiyev yenə də cəmiyyətin onu olan antipatiyasını nəzərə almadan əməllərini davam etdirməkdə direniş göstərməyə üstünlük verir. Şəxsi keyfiyyətlər milli dövlətçiliyimizə və xalqımıza bəslədiyi kin-küdurət ölkənin prezidenti ola bilmədiyinə görə hər kəsə qarşı dərin nifrət onu rahat buraxmır ki, buraxmır. Götür-qoy edərək uzun zaman kəsiyində şəxsinə göstərilən neqativ münasibətdən dərs alaraq başını aşağı salıb. Ona göstərilən yüksək etimadı doğrularaq rəhbərlik etdiyi elm ocağında zamanın və dövlətin yaratdığı imkanlardan bəhrələnərək üst-üstə yığılan problemləri aradan qaldırmaq, elmə yeni nəfəs vermək üçün tanınmış alimləri, istedadlı gəncləri ətrafına yığmaq və elmi diskussiyalar aparmaq əvəzinə akademiyanın dedikodu, intriqa, korrupsiya yuvasına çevirən baş akademik, özünə məxsus və rüşxan doğuran islahatlar aparmağa, şəxsi tapşırıqlarını sözsüz yerinə yetirən aparat yaratmağa, institutların idarəçiliyini kommersiya təyinatlı qurumlara çevirməyə, şəxsinə sədaqət prinsipinə əsaslanaraq rəyasət heyətinin tərkibini dəfələrlə dəyişməyə üstünlük verir və faktiki olaraq akademiyanın fəaliyyətini iflic edir. Yaradıcı və elmi mühitdən uzaq qeyri-sağlam mənəvi psixoloji durum bugün Milli Elmlər Akademiyasının məyusluq doğuran mənzərəsidir. Həyat boyu peşəkar və sistemli elmi yaradıcılıqla məşğul olmayan tipik sovet bürokratik və eybəcər idarəçilik məktəbinin yetirməsi və erməni strategiyaları tərəfindən hazırlanıb. Azərbaycanın idarəçilik sistemində yerləşdirilən bütün varlığı ilə antimilli mahiyyət daşıyan Boz Kardinal ustalıqla maskalanaraq milli dövlətçiliyimizə və xalqımızın istedadlı genofonunda qarşı məkirli niyyətlərini usanmadan həyata keçirməkdə mənsub olduğu dünya erməni ailəsinə sədaqəti ilə xidmət etməkdədir. Tarix İnstitutunun direktoru tarix elminə ciddi töhfə verən şəxsiyyətini və qürurunu dəyərləndirməyi bacaran və Respublikamızda nəcib insan ciddi alim kimi tanınan Kərim Şükürova hücumu da təsadüfü deyildi. Dünya erməniliyinə qarşı ideoloji mübarizədə Tarix İnstitutunun apardığı prinsipal mübarizə təbii ki, Mehdiyevi narahat etməkdə idi. Əməkdaşlarının açıq şəkildə dedikləri kimi son 2 ildə akademiyada adi həyat normasına çevrilən özbaşınalıq, mətahlıq, məsuliyyətsizlik, qohumbazlıq iclasların razborqa aliyyətinə çevrilməsi, ayrılan vəsaitlərin şəxsi məqsədlər üçün istifadə olunması, plagiqatçılıq, saxta əsərlərə yaşıl işıq yandırılması, faktiki olaraq elm mərkəzinin elmə aid olmayan qohumlar və yaxınlar tərəfindən idarə olunması, dövlət maraqlarının yaratdığı şəbəkə və qrup maraqlarına qurban verilməsi, ömürlərini elmə həsr edib əhəmiyyətli uğurlara imza atan alimlərə İstedadlı gənclərimizə göstərilən bağışlanmaz biganə münasibət, AMA-nın nəzdində olan bütün institutların iflic vəziyyətinə salınması, Azərbaycan elinə böyük karifeylər vermiş elm ocağı haqqında xoşa gəlməz və acı təəssüratlar doğurmaqda, böyük ziyalı ordusunun dövlətdən narazı salmaqdadır. Milli Elmlər Akademiyasının ciddi islahatlara ehtiyacı var. Bu islahatlara həm də ölkə prezidenti Cənab İlham Əliyevin 2019-cu ildən start verdiyi və uğurla həyata keçirdiyi dərin islahatlar siyasətinin mahiyyəti və məntiqi tələb edir. Ümid edək ki, peşəkar, milli, enerjili, novator alimin bu mühüm vəzifəni öhdəsinə götürmək şansı uzaqda deyil. Bütün bunlarla bərabər həm də yerişində, duruşunda, danışığında ciddi problemlər yaşayan Ramiz Mehdiyevin ağır yükdən azad edilməsi zərurətə çevrilib. Bu akademika göstərilən mərhəmət və xeyirxahlığın ifadəsi olardı. Əlbəttə,
Değerli akademiklerimizin bu xeyirxahlıqla yanaşı, təmiz imiclərinin və Azərbaycan elminin gələcəyi naminə başlıca məsuliyyəti öz üzərinə götürməkdə tərəddüd etməli deyildilər. Burkina Faso'da hakimiyyəti ələ keçirən hərbçilərin lideri polkovnik leytenant Paul Henri Sandago Damiba ölkənin prezidenti elan olunub. Axaraz xəbər verir ki, bu barədə Burkina 24 informasiya portalı məlumat yayıb. Portalın məlumatına görə Damiba eyni zamanda Burkina Faso Silahlı Qüvvələrinin baş komandanı olub. Qəmçilərin nümayəndəsi Milli Televiziya ilə çıxışında onu da bildirib ki, onların yanvarın 24-də həyata keçirdiyi dövlət çevrilişi vaxtı fəaliyyəti dayandırılan ölkə konstitusiyası bərpa edilib. Xatırladaq ki, yanvarın 23-də Burkina Faso'da qiyama qalxan hərbçilər bir gün sonra hakimiyyəti ələ keçiriblər. Onlar ölkə prezidenti Rok Mark Kristian Kaboroni vəzifədən kənarlaşdırılıb, konstitusiyanın fəaliyyətini dayandırıb, hökuməti və parlamenti buraxıblar. Lakin bununla eyni vaxtda bəyan ediblər ki, Burkina Faso'nun konstitusiya quruluşuna qayıtmasının qrafiki tezliklə təqdim olunacaq.